eşidirsen, hem insin sen. Seni her gün yukulara sesleyeceğiz. Salam Şuşa, tanıdın mı? Hem insin sen. Bu görüşü her gün ümidi besleyeceğiz. Sen tanıdın, kucak açtın. Bil ki görüp bu kolları, karşıma sen yolları kata kata gelmişem ben. Cıdır düzüm görmüşem ben. Canlanmışam bulağımdan su içende, dua edip Cəffər Ağa məscidində. Xəbər aldım, sen de bizi gözləmsən. Çevre xarı bülbülləri öz köksündə gizləmsən. Keçmiş bu gəmli illəri susub, sakin izləmsən. İndi susma, danış Şuşa, gör çatmışam hansı yaşa. Danış qoy gəl günəkirsin. İndi istəmirəm səndən mənə kimsə danışsın. İstəyirəm özüm məni danışdırıb dindirəsən. Öz bənzərsən səsinlə sevindirəsən. İndi susma, danış Şuşa, səni gedilən məskənsən başdan başa. Gördün mü necə vuruşdu məhbublar? Gördün mü necə olmuşdu düşmənlər doğurlar? Gördün mü haqqın önündə haqqsız düşmən baş əyində? Gördün mü o baş başlarına demir yumruq deyəndə? Səfərə qaldım, İldar-ı Polad adlı bir nəfəs vardı. Unutmuram. Mərd hikmətin baxışında neçə kəs şəhid vardı. Unutmuram. Topçu Vüsal duruşunda tarixə bir dərs vardı. Unutmuram. Əziz Şuşa, sən azadsan deyiləndə ürəkləri arışdıran bir his vardı. Unutmuram. Vətən, millət yolunda and içib gəldik, sənə çatdıq. Qarşımıza çıxan mənfur düşmənləri biçib gəldik, sənə çatdıq. Cəbrailin amalından keçib gəldik, Xudayarın xəyalından keçib gəldik, sənə çatdıq. Çatan kimi torpaqları düşmənlərin qəddar zindən təmizlədik. Yaralı, çövrən qəlbini, Üzeyrin bəstəsi ilə, bülbülün həzin səsi ilə, Qarabağ şəstəsi ilə əzlədi. Sən sonsuz bir ümid oldun bütün yerlərdə bitən, səsi şəhid anasının sağ olsun dediyi vətən. İgidilər sənə qovuşdu, sən səbədi bənzəyinə. Bundan sonra bizlər səni qaytararıq bənzəyinə. Sən özün də bizlər üçün əbədi bir gələcəksən. Əziz Şuşa, sən azadsan, sən yenə dirçələcəksən.